Görkəmli sənətkar, kəman ustası xalq artisti Habil Əliyevin xatirə günüdür. Sənətində əbədilik yaşamını qazanan Habil Əliyevin kəmanda ifa etdiyi muğamlar, xalq havaları, təsniflər, möcüzəli təranələr dünyasıdır. Habil Əliyev Azərbaycan mədəniyyətində öz məktəbini, ənənəsini yaradan görkəmli ifaçılarımızdan ən qüdrətlisidir. Habil Əliyevin kəmanında yüksək sənətkarlıqla ifa olunan musiqinin dərin xərqliyi, tarixliyi ön planda qalır və estetik təsir öz işini görür. Habil Əliyevin Azərbaycan mədəniyyətinə ən böyük xidmətidir ki, bu mahir ifaçı xalq musiqisinin xalqa məxsusluğunu öz istedadının gücü ilə kəmanında böyük məharətlə təsdiqləyib. Sənətkarın ifaları Azərbaycan muğamlarına, xalq mahnılarına, bütövlükdə musiqi dünyamıza yeni bir çağlayış qüdrəti, titrəyiş, daha dəqiq desək, kəman mərhələsi gətirib. Habil Əliyev öz kəmançası ilə Seyid Şuşinski, Həqiqət Rızayeva, Zülfü Adıgözəlov, Xan Şuşinski, Mütəllim Mütəllimov, Fatma Mehrəliyeva, Şövkət Ələkbərova, Sara Qədimova kimi sənətkarları müşayiət edib. Onun ifa etdiyi seyga, muğamı dövrün görkəmli sənətkarı tərəfindən öyrənib, bəyənib və o bir çox muğamlarımıza